Reala baxırsınız, Ukraynada ən son məlumatlarla qarşınızdayıq. Aprelin 24-nə keçən gecə və səhər saatlarından başlayaraq Ukraynanın bir çox əraziləri növbəti dəfə intensiv hava hücumuna məruz qaldı. Bu dəfəki hədəf də yenə Odessa və Xarkov şəhərləri oldu. Ukrayna Silahlı Qüvvələrinin yaydığı məlumata görə Odessa və Xarkov şəhərlərinə raketlərlə hücum edildi və Xarkova S-300 tipli raketlərlə vuruldu Xarkov şəhəri. Verilən son məlumata görə Xarkovda mülki infrastrukturuna ziyan dəyib və nəticədə ən azı 6 nəfər xəsarət alıb və onların yarısının vəziyyəti ağır qiymətləndirilir. Odessa'da da mülki şəxsi arasında xəsarət alanlar var və 30 binaya ziyan dəydiyi bildirilir. Həmçinin küllü miqdarda mülki avtomobillərə ziyan dəyib və gün ərzində paytaxt Kiyev daxil olmaqla bir çox bölgələrdə hava həyəcanı siqnalı çalınıb. Hələ də raket hücumlarının təhlükəsinin olduğu bildirilir. Cəbhədə də vəziyyət ağır olaraq qalır. Xüsusilə Donetsk vilayətinin Çasovyar şəhəri uğrunda ağır döyüşlər gedir. Düzdür, bu son sutkada Ukrayna silahlı qüvvələri əlverişli mövqelər əldə etsələr də bu şəhər istiqamətində, ancaq Ukrayna üzərində Rusiya silahlı qüvvələrinin intensiv hücumları davam edir və bu məqsədlə də Ukrayna silahlı qüvvələri həmin ərazidə belə deyək, müdafiə istehkanlarını daha çox gücləndirirlər. Eyni zamanda Avdiyevka istiqamətində də ağır döyüşlər gedir və Xarkov vilayətinin demək ki, bir çox ərazilərində də xüsusilə Kupyansk şəhər ətrafında ağır döyüşlər gedir və həmin ərazidə bəzi yaşayış məntəqələrindən əhali, mülki əhalilər təxliyə olunubdur. Ukrayna üçün xoş bir xəbər oldu ki, ABŞ Senatı Ukrayna üçün nəzərdə tutulan hərbi və külli miqdarda hərbi və maliyyə yardımını nəzərdə tutan qanun layihəsini qəbul etdi və bunun miqdarı 60-84 milyard dollardır və Amerika prezidenti Bidenin imzalanmasından sonra Ukraynaya daha böyük həcmdə hərbi və maliyyə yardımları həyata keçiriləcək. Digər bir yardım isə Avropa Birliyindən gəldi. Avropa Birliyinin 50 milyard avroluq maliyyə yardımla bağlı qəbul olunan qanun layihəsinin növbəti tranşı 1,5 milyon avro dəyərində məbləğində növbəti tranş köçürüldü və bu da Ukraynada demək əsasən demək lazım olan yerlərə və problemli sahələrə ayrılacaq. Həmçinin də bu tranşlarda Ukraynaya maliyyə yardımlarda nəzərdə tutulur. Emil Hüseynli, Kiyev, Real TV.